Hədəfinə çatmaq sənə çətin gəlir, düşünürsən ki, bacarmayacaqsan və ya seçdiyin yolun məqsədə aparmayacağına inanırsan, həvəsdən düşürsən, istəyirsən təslim olasan, dayanasan, olsun. Hər nə qərar verəcəksənsə, ver. Amma 3 dəqiqə səbr et, videonu sona qədər izlə, sonra hər nə qərar verirsən, ver, əmin ol ki, düz qərar vermişsən. Bax, əzizim. İşlər düz getməyəndə şikayətlənmək, ətrafdakılarla dalaşmaq, işlərin alınmamasını başqasının boynuna qoyub hədəfdən, məqsəddən yayınmaq çox insanlarda, elə özümüzdə də görünən bir davranışdır. Amma gəl birlikdə təsəvvür eləyək. Tutaq ki, təslim oldun. Sonrası nədir? Nəyəcəksən? O işi sevirdin, ya sənin üçün önəmli idi, ondan əl çəkdin. İndi sənin halın düzələcək, yəni bu səni xoşal edəcək. Səni coşduran, o hərəkətə gətirən indi nə olacaq? Heç nə. Sənə həyatda qalan həsrət, uğur əldə edənlərə baxıb məyus olmaq və həyatını çoxlu, ey kaş bunu eləyərdim, ağlım olsaydı davam eləyərdim, bilsəydim filan işi görərdim kimi sözlər dolduracaq. Böylərdən biri deyirdi ki, var olmaq çətindir, ev yoxdur, onda kasıb olmaq yoxdur. Sonra bax gör, hansı daha çətindir, var olmaq yoxsa kasıb olmaq. Əzizim, müvəffəq olmaq rahat deyil, əlbəttə ki. Əlbəttə ki, rahat da olmamalıdır. Hamı müvəffəq ola bilmir. Amma təslim olmaq, yarımçıq qoymaq, dayanmaq 1000 qat artıq çətindir. Çünki təslim olmaqda həsrət var. Həsrətlə seçdiyim məqsədə baxmaq var, qəm var. Çünki heç kim yox, sən özün-özünü boyunda uduzmuş məğlub elan edirsən. Heç kim yox, sən özün. Amma başa düşmürsən ki, sən nə qədər güclüsən, nə qədər yüksələcəyini bilmirsən. Sən hədəfinə inanmalı və iman eləməlisən. İman yəni görünməyəni görməlisən. Başqasının anlamadığını başa düşməlisən və o şeyə tərəf getməlisən ki, digərlərinin heç ruhu duymasın. Digərlərinin heç ruhu duymasın ki, sən nəyin dalınca geysən. İman yəni bütün vücudum ilə inanıram ki, o şey həqiqətdir, o şey mövcuddur. Sadəcə, hələ ki, mən ondan uzaqam, o məndən uzaqdır və mən ona mütləq çatacaq. İşin gözəlliyi də elə bundadır. Təsəvvür edin, qərar olsaydı ki, Allah böyük bir cism olaydı, məsələn, böyük bir dağ və elə başımızın üstündə dayanardı. Kim ona inanmazdı, kim onu qəbulləməzdi ki? Hamı görərdi və qəbul eləyərdi. Belə halda bu iman hesab edilməzdi və çox da dəyərli bir şey olmazdı. Sənin də hədəfinə iman etməyinin gözəlliyi bundadır ki, o yoxdur, sən buna hələ çatmamsan. Amma sən onu qəlbinin dərinində qəbul edirsən. Onu istəyirsən və o səni özünə tərəf çəkir. Hədəfinə iman yəni bu. Bəli, o şey ki, hələ ortada yoxdur, onun uğrunda vuruşmaq, çalışmaq, yuxusuz qalmaq çox da asan deyil. Amma mən əminəm, şübhəsiz bunun sonunda həsrət yoxdur. Şəxsən mən hazıram ki, yaşa qatılam. Və özümü bu yarışda qalib elan eləyəm. Qəlbimdəki o inancın səsinə qulaq asmağı seçəm. İrəli gedəm, yorulam, yıxılam, amma dayanmayam, məqsədimdən dönməyəm. Bələzim, mən bu dünyaya gəlməmişəm ki, tamaşaçı olam. Sən də tamaşaçı deyirsən. Meydanın ortasına gəl, sonraya saxlama, vaxtımız azdır. Yenidən görüşmək və yüksəlmək ümidi ilə hələlik.